Salam bizim gözəl dəyərli ailəmiz, hər birinizi salamlayıram, hər birinizi xoş gördük. Dəyərli izləyicilərimiz, bu günləri Şəhid Analarına Yardım Fondu kanalında bizim bax bu gözəl ustamız. Allah canın sağ eləsin, Allah ömrün uzun eləsin, bizim gözəl dəyərli ailəmiz var, bizim gözəl ustalarımız var və o ustalarımız belə gözəl işlər görür. Allah hamısından razı olsun. Değerli izleyicilerimiz, Göyçay rayonunun Şəkər kəndində tikintisi davam edir. Evimizin Şəhid Elnur Məhərrəmov qardaşımızın ailəsi üçün tikilir. Bax bir, bu qədər xeyirxalq, xeyriyyəçi insanlarımızın köməyi ilə, dəstəyi ilə bax bu ev tikilir. İnşallah da tez bir vaxtda tikilib təhvil veriləcək. Ustamız da artıq şükürlər olsun, maşallah olsun, şəhid otağımızı demək olar ki, zamaskadan çıxardıb qutarır, bir dənə qalır mətbəximiz, inşallah mətbəximiz də tez bir zamanda ustamız tərəfindən Allahın izni ilə zamaskadan çıxıb yekunlaşacaq. Dəyərli izləyicilərimiz, birazdan gedirəm kanalımızın reklamlarını götürməyə, kanalımızın reklamlarını da götürüb inşallah bütün rayonlarda olan dostlarımıza, tanışlarımıza, yaxınlarımıza xahiş edəcəm ki, bağo reklamlarımızın paylaşılmağında kömək olaq. Kanalımızı yeni izləyən izləyicilərimizdən mən artıq dərəcədə xahiş edirəm ki, kanalımıza abunə olsunlar gözəl insanlarımız. Bizim bax bu gözəl işlərimizi sizə sadəcə bir nümunə kimi göstərmək istəyirəm bugünlük. Sabahları da növbəti yeni-yeni çəkilişlər olacaq. Gəncə şəhərində bizim gözəl xeyirxalq, xeyriyyəçi insanlarımızın köməyi ilə ehsan süfrəsi açılıbdır. Bir gün oradan da çəkiliş gələcək, həmin o çəkilişləri gözləyirəm mən də inşallah. Onu da bir günlər sizlərə göstərəcəm. Bu günlər yəqin bilirsiniz 20-si yanvar. Matəm günüdür. Başımız sağ olsun. 20 yanvar şəhidlərinin də məkanı cənnət olsun. Şəhidlərimizin hər biri bizim üçün yaxındır, doğmadır, əzizdir. Fərqi yoxdur. Haralıdır, hansı rayonlandır, hansı kənddəndir, şəhiddir. Bunu unutmaq olmaz dəyərli dostlarımız. Hamınızdan artıq dərəcədə xahiş edirəm ki, bax bu Göyçayda tikilən evimizə, Şəhid Elnur qardaşımızın evinə hamımız dəstək olaq, hamımız kömək olaq, gücümüz çatan dəstəyimizi bax bu Şəhid qardaşımızın evinin tikilməsi üçün sərf edəyin dəyərli dostlarımız. Bu da bizim dayaqları göstərdiyim ustamızdır. Usta vəziyyət nətərdə, ay usta? Şükür Allah, Allah kömək olsun. Çox sağ olun, kim dəstək olur, Allah onları rəhmət eləsin. Dəstək olmayanların da Allah canını sağ eləsin. Vəziyyət də şükür Allah, yavaş-yavaş işləyirik, gözməzə bunu təbir verək. İnşallah, usta. İnşallah təbir verək, tez bir vaxt. İndi işlərinin gedişatı nədir, nə işlərin var? İş var, mənim bütün materiallarım var, işlə mənim üçün problem yox. Allah kömək olsun. Mənim lazım, mənim lazım materiallarım yanımda olsun işləyir. Allah köməyində dursun, Allah canı sağ olasın. Bundan sonra qalır bizim bir dənə kuknamız elə. Bir dənə kukna qalır, bir dənə otağı yüzləyəcəm, hamısı bir şey abone vəziyyətə çıxacaq. O kuknanı da ki, doldurum, oraya doldurum, polu vurum, sonra başlayacaq yüzləməyə. İnşallah sabah yox, bir sürü polu vuracaq, sonra yüzləyəcəm, olacaq abone vəziyyətini hazır olacaq. Allah köməyində dursun. Abone vəziyyətində sadəcə bir dənə yüzləyəcəm. İnşallah. Patologdakı ərəfədə. Patolog bir günə kimi yoxdur, o problemdir. İnşallah. Patolog bir problemdir. Əsas bizə divarlardır. Biz bir dənə pol yonan tapacaq, pol yondurajıq. Allah qoysa. Ondan sonra bir dənə də polumuzu qəşək laqlayırıq. Qapılarımızı qoyacaq, Allah qoysa. Burada bir iş yoxdur. İşin nəfəsini kəsmirsən, ey? Əsas bizə problem bu otaqdır, bu otaqda şükür Allah, mən yüzləməsi qalmışım. Allah qoysa, inşallah tez qutarar, Allah kərimdir. Bəli, dəyərli dostlarımız, bax görürsünüz, maskamız sürətlə, ustamız tərəfindən vurulur. Allah kömək olsun, Allah canını sağ eləsin. Hamınızı dəstək olmağa çağırıram, hamınız gəlin kömək olaq, hamınız dəstəyimizi, köməyimizi göstərək. Bax, bu gözəl ev tez bir vaxtda tikilsin, təhvil verilsin, şəhidimizin ailəsi də yığışsın bu evə. Bu evdə rahat yaşasın, bizim də istədiyimiz odur, bizim də çalışdığımız odur ki, şəhidimiz bax, bu evdə ailəsi rahat yaşasın, şəhidimizin adına şəhid otağı da salınacaq. Kanalımız günü-gündən çiçəklənir, dəyərli dostlar. Gəlin, hamımız adama bir dənə
Yeni izleyen izleyicilerden döne döne xahiş edirəm. Kanalımıza bir dənə abunə olun. Artıq dərəcədə xahiş edirəm. Paylaşağın. Əl tutmaq əlidən qalıb adlı bir gözəl məsələmiz var. Hamımız kömək olaq. Hamımız gücümüz çatan dəstəyimizi, köməyimizi göstərəyin. İnşallah bir günləri hələ çəkilişlərimiz olacaq. Çəkilişlərimizi hamı axıra qədər izləsin. Gözəl izləyicilərimiz. Bax bu şunurumuz da spor çıxıqlar üçün hazırlanıbdır. İnşallah hamısı yaxşı olacaq. Hər bir iş gözəl keçəcək. Maşallah olsun ki, ustamız da bu günləri fəal işləyir, cəld işləyir. Allah əlini qolunu var eləsin. Allah kömək olsun. Bax belə bir gözəl dənə stol da düzəldibdir ustamız ayaq altı özü üçün pataloku vurmağa. Allah köməyində dursun. Allah ömrünü uzun eləsin. Bilirəm, sual verəsiz divarın küçülərində qaralmalar var. Onunla nəyinə bağlı? İçəridə odun peçi yandırmışdıq. Onun hissidir, amma belə qorxusu yoxdur. Çünki hələm onun üstündən üzlük gedəcək. Onda, bax bu üzlük gedəndə onlar təmiz itəcək, altda qalacaq. Ustamızın da, nə deyək, əl qolu var olsun, yorulmasın. Bu günləri elə həm reklamlar götürməyə gedirdim. Dedim ki, qoy, çəkilişimiz də olsun. İzləyicilərimiz çəkilişimizi də izləsin. Gözəl maraqlı, hər gün yenilənən, yeni-yeni çəkilişlərlə Azərbaycanda bir nömrə kanal olan Şəhid Analarına Yardım Fondu kanalı yenə də sizlərə öz çəkilişlərini sevə-sevə daima göstərir. Həmişə də göstərəcək. Bu bizim hələ birinci hissə çəkilişimizdir. İkinci hissə çəkilişimizi də inşallah tez bir zamanda bax bu kanalda izləyəsiniz, görəsiniz. Bütün yeniliklərdən, bütün gedişatlardan hər kəs xəbərdar olacaq inşallah. Mən izləyicilərimizdən də dönə-dönə xahiş edirəm ki, hər gün Bakı vaxtı ilə saat 21:00-dan başlayan canlı yayınımıza qoşulsunlar. Canlı yayında gəlin dəstək olağın, əlimizdən gələn gəlin köməyimizi əsirgəməyək, dəyərli dostlarımız. Ancaq və ancaq dəstək lazımdır, dəstək olağın. Hər birimiz əlimizdən nə kömək gəlir, nə dəstək gəlir. Dəstəyimizi əsirgəməyək, Allah kömək duran izləyicilərimizin hər birinin köməyində olsun, Allah canlarını sağ eləsin. Bakı vaxtı ilə saat 21:00-dan başlayan canlı yayınımızı izləməyi unutmayın. Hamı qoşulsun canlı yayınımıza. Dəstək olan izləyicilərimiz kimin gücü çatırsa maddi, kimin gücü çatırsa mənəvi dəstəyini göstərir. Allah hər birinin ürəyinə görə versin inşallah. Allah hər birindən razı olsun, dəyərli dostlarımız. Çəkilişlərimizi izləyin sona qədər inşallah. Növbəti bir çəkilişdə gələcək, növbəti bir çəkilişimizi inşallah bu kanalda Şəhid Analarına Yardım Fondu kanalında izləyəsiniz gözəl insanlar, dəyərli qardaşlar, analar, bacılar. Kanalımız günü-gündən çiçəklənir, günü-gündən yeni-yeni izləyicilər qoşulur aramıza. Hamı bir olsa, hamı dəstək olsa, inanın ki, nə desəz eləmək olar. Sadəcə sizin köməyiniz, sadəcə sizin dəstəyiniz lazımdır, dəyərli izləyicilərimiz. Allah bax bu birliyimizi qorusun. Allah Çinci zəminin məkanını cənnət eləsin. İzləyicilərimizin çoxsu da Çinci zəmimizi də tanıyır. Çinci zəmimizin gördüyü işləri də yaxşı bilir. Allah bir daha məkanını cənnət eləsin. Yaxınlarına Allahdan səbir, dözüm diləyirik. İnşallah ayın 22-si günü də Çinci zəminin 7-sidir. Çinci zəminin 7-sində də iştirak eləyəcəyik dəyərli dostlarımız. Oradan da bir çəkiliş olacaq inşallah. Çəkilişimizə də baxarsınız. Gəlin, əl-ələ verək, gəlin, birlik yaradaq. Bax bu, yüksək əhval ruhiyyə həmişə bizdə olsun. Həmişə də əhval ruhiyyə, bax belə, yüksək olacaq dəyərli dostlarımız. Daha da canla, daha da həvəslə işləyirik. Kanalımızın irəli getməsi üçün, kanalımızın fəaliyyətinin artması üçün əlimizdən gələn hər bir şey eləyəcəyik gözəl insanlar. Allah razı olsun hamınızdan. Allah köməyiniz olsun. Bu qısa çəkilişi istədim ki, birinci hissə olaraq işlərimiz gedir deyə sizlərə göstərim. İnşallah indi bir azdan YouTube kanalında Şəhid Analarına Yardım Fondu kanalında izləyəcəksiniz. Kanalımıza bir daha deyirəm, abunə olaq. Bakı vaxtı ilə saat 9-da, 21:00-da hər gecə canlı yayın açılır. Qoşulub canlı yayınlarımızı da izləyək gözəl izləyicilərimiz. Allah hər birinizdən razı olsun inşallah. Çəkilişlərimizi izləməkdə qalın. Növbəti çəkilişlər bir azdan inşallah gəlir, girib
Bakarsınız, like vermeyi de unutmayın. Kanala abone olmayanlar yine deyirəm. Xahiş edirəm kanalımıza abone olsunlar.